Sonra Allah'tan hər bir evə ruzi bərəkət arz edirəm. Mən bugün ətli kutab hazırlayıram. Xəmir üçün mənə lazımdır. Un, duru yağ, ılıq su və duz. İçli üçün isə mənə lazımdır ət, soğan, duz, istiot. Əvvəlcə xəmirimizi bir xörək qaşığı duz atırıq. Biraz duru yağ atırıq. İliq su qatıb xəmirimizi yoğururuq. Artıq xəmirimiz hazırdır. Üzərini örtür, 15 dəqiqə qoyuruq xəmirimizi dincəlməyə. İndi isə içliyimizi hazırlayırıq. Əvvəlcə soğanı xırda-xırda doğruyuruq. Soğanları xırda-xırda doğradıq. İndi isə ətə qatırıq. Ətimizə duz istiot vururuq. Ətimizi soğanla birlikdə yaxşı-yaxşı qarışdırdıq. Xəmirimizdən balaca kündələr tuturuq. Xəmirimizi bu cür yaydıqdan sonra ortasına əti qoyuruq. Kənarlarını çəngəllə belə bastırırıq.
Tavamızı koyuyoruz sinmeye. Üzerine turyağı ilave ediyoruz. Artıq yağımız dağ oldu. İndi isə qutablarımızı içərisinə qoya bilərik. Qutablarımızı bir üzrə qutardı, indi öbür üzrə qutardı. Ətli qutablarımız hazırdır. Hazırlayıb yeyən hər kəsə müş olsun.